Lead on Life Mirsin 3-cü bölümündən hər kəsə salamlar. Bəs indicə video qeydi başlatmışam, girmişam oyuna. Görəm ki, bəs buradan başlamadıq. Haradan başladıq? O, bir də otağa girdik, haçar götürür deyə. Görün, harada qalıb o. Oradan mən əziyyətlə bayaqdan oynadım. Tez-tez kestim, gəldim bura qədər. Başlayırıq da bu qaldığımız yerdən. Yandıraq bunu. Neyse düşməsin oradan. Yine ürkütməsin bizi. Oy. Aa. Şey. Üzürük. Şəfiklərin içində üzürük. Uzaq. O nədir? O nədir? Ürkürəm. Sənin mən buradan çıxa bilmərəm. Qaç. Tut. Nədir heç bilmirik ya özdə o nədir. Bosumsu bir şeydi. Bəlkə də. Daha da incilvari bir yaratıqdır. Ha, o nə? Qapılar da bağlanır, açılır. Üzümüzü görə bilmirik. Gör durur mu, bu tərəfə baxır mı? Vay. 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 Sən kişiliyin. Neyim? Tullan. Ooo. Dağın. Başa düşmədim, o toyğumsu şey niyəyim ki, verməli bizə? O toyğumsu şeyin yüzündən oldu bu. Məntiqi tapmağa çalışıram. Vay, bu nəfis düşür ha buradan. Yandı, sən o bundan qaçma. Yazıq qorxusundan keçirir, ondan da qaçma. Məntiq yürütməyə çalışıram. Deməli, axır əvvəl qafa açılır burada. Oradan toyğumsu o balaca bir şey düşür. Mən yerə düşsəm, ayağımın səsini işləyəcək. Söhbət oldu da, hə. Düşə bilmərəm, yəni buradan heç cür düşə bilmərəm. Seydəram. Allah, nə yaxşı. Nə yaxşı, Allah bizə kömək edirim, şey lafda. Bir dəqiqə. Yox, atsa atardı. Deməli, ora axı deyil. Ürkürəm səni.
Ha. Burada yok, sen diye hele bir şey. Aha. Qəribədir. Nə maraqlı yerdir bura. Əntiqə bir şeydir ha. Gör keçəcək. Hey, xarda. Oradan çıxmaq istəmirəm. Bəlkə çıxa bilərəm, bir dəqiqə görüm. Sakit. Geldi diye sonra. Bu ne diye alttan da gelebilir, üstten de ha. Aa, alttan yolumuz yok olmuş. Nasıl o? Ha da kardeşim, 1.3D oyundu bu. 2D sayılmazdı. 2.5D deyirəm də. Sadəcə kameranın açısı dəyişmir deyə. Bundan canımızı nətə qutaracağıq biz? Aa, bildim. Dəymə, xaş edirəm. Nətər, nətər oru. Bəlkə lap araya keçməliyik. Mən hara atmışam, onu gör bu hara baxır. Yox deyə Allah. Hop. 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 Ha, tullanmır. Qozbel, yekə baş. Onda belə eləyəcəm. Ya rast ki sən canı o şeylərin üstündə yermə. Ata burada satmaz da onun əli. Neyini? Nə bilir, əzbər bilir bu evin için. Sonradan kör olub bu hallara düşüb. Nə səslərdə o gəlir. Boy. O nədir? Tələmsi bir şey var orada. Tələ oxşayan. Sən öl deyirəm. O himə bəhtdir ki, mən bu dəqiqə ayağımı atam bu şeyə, taxtaya. Oradadır səni. Ona bax. O gergin, gergin. Bu gerilim oyunudur. Birbaşa qorxu sayılmaz. Allah nehlet şeytana de. Kafa düşür ora. İçeri girer. Nehlet şeytan ki oradan başladı. Ben bilmem ne diyeceğim.
Bu neydi böyle bir bəs düşüb yere saat kimi? Açılmır kardeşim bura. Aç. Düşmür bu bura. Girdim bura. Bəsit. Bu kadar sadə. Bu kadar sadə. Ay inşallah o əlini oraya da soxmar sana. Mındar uzunumsu çirkinimsi əllərini. Çirkinimsi de yok, bu çirkin. Oy. Aaa. Deyəsən o fürsətdir. O zaman dilimində onun başı gecələri saatlardan. Sen... Ay Allah. Bildim, bildim, bildim. Yəqin bir də qayıtmaz bu tərəfi yoxlamaz. Qapını açanda o eşidəcəkdi, başa düşdüm. Bizim ya. Ara çıxın. Ara çıxın. Allah çıxara. Ay, o nədir? Piyano. Ürkünc. Yaxşı izimizi itirdik. Kitabların üstünde yerimərik de yəqin ki o şeyler. Deyirəm o piyano ile nəsə əlaqəmiz olmalıdır. Aha. Piyano çaladı. Piyano. Konsert verirəm sizə. Bu qədər bəsdir bu günlük. Yenə eybəcər kamera açı. Eybi yox, Tomb Raider o, Lara Croft o. Oo. Xəstəlikdir ya. Normal insan kimi də gəlişmir. Mübarək spider məndir. Deyib bura nəsə gətirib salmalıyıq. Qabağımızı görsək bərbat kamera açılarından. Allahdan burada taxta yoxdur. Dur keçək, qardaşım. Dəli oldu. Gel. Tutup atmak istiyorum onun yere.
Birbaşa keçə bilsəm oradan. Gəlmə bura. Oranı keçib keçəm əslində. İndi görüm haranı əlləşdirir o. Oyuncaq olan yerə dəyəcək. Oyuncağın səsi gələndə bilir. Bicok bilir. Şəhsən inşallah. Tamam. Bizlə əlaqəsi yoxdur onun indi. Bir dəqiqə. Bəs yaxşı, oradadsa, mən o tərəfə qaça bilməyəcəm axı. Buradan yer yoxdur. Bəs bir dəqiqə, bura çıxsam nə tər? Sadəcə bura, hə, gizlənmək yeridir. Dedim, amma... Köstar. Aaa Tapdıq Dedim, nə dedim ha Biz bir şeyin arxasına düşmüşdük, hanı bəs o Dayan Axşı, başa düşdüm Gözəl, hə Mən oraya tər çıxım Bunu desən, daşıya bilməz. 10 dənə onun ağırlığındadır o. Bəs bu? Bir yerindən tərpənmir ki. Dayan, dayan, nəsə tapacaq burada. Görmürəm. Dedim, öldü sən öl. Dayan. Onu da qaldıra bilir. Bunu heç ümumiyyətlə onun başını bıraq. Ətəli bu qədər söz söhbət olur burada. Bəlkə qaf buradan açılır. Nəysə səs eləməliyə o qaf qafını açmalıdır. Onda biz bunu salaq buraq. Bəlkə bunu yandırır. Məzələnmə. Oy! Nə
Ben can sıxıca göre. O söndürənə kimi o səs eşitməyəcək bizi. Çünki o səs gəlir onun qulağına orada. Vay, biz töküb hep kırmışıq buraları. Haradadır bu? Vay, bu haradaydı ha kişi? Gələcək. Qorxma. Bərbat kamera açısı adına. Git. Şey. Boy. İnşallah o oralardan baş. Nə yaxşı. O nədir bəs orada? Deyirəm də o elə belə yerə orada fısıldamaz. Az çox oyun təcrübəsi olam onu tutacaqdım. Bizi aparar da yəqin. Yəqin ki apararsan da bizi qardaşım. İndi modla inəmək lazım. Belə yox əslində. Gör nə tədişir. Bu nə kamera açısı da. O ki, o indi böyük bir əngəldir ki. Ay Allah, nəfsi öz şirəm. Dayı buna görə də üzüldü sayın. Bilmirəm nəyə görədir. Bir iki gündür, üngürüb ağrıb boğaz yedib. Güclü qızıqlanmalar o, altda da nəyəsə var. Deməli, güclü bir öskürdüm gəldim, mütləq oranı kəsmişəm. Nədir bu belə? Yəni, buranı, mən belə deyim də, oyunçular arasından ilk dəfə də keçən olub, yəni orada onu yaxalanmasın. Yəni, ikincisində bilirik ki, oradan çıxacaq da işimizi bilirik. Yavaş-yavaş gedən bəlkə də hər refleksi güclü olan sıyırı. İndi də bir üstdən, altdan üstdən çıxsa lap pis olacaq. Vay. Mən orada paltarların üstündəyəm. Pis mındar. Paltarların üstündəyəm mən orada. Səsi nətər eşdirsən sən.
Ana avrat düz davacam indi. Anneni. Orada mən neyə bilərəm? Mənə çox maraqlıdır. Mənə bir şey də yoxdur. Tutanda da elə bir kimsə osurur. Zırt, yəni səsləri gəlir. Neyni? Bəlkə yaxşı, burada tutacağımız bir şey yoxdur. Oradan neyse tutmalıyıq onun baş tərəfdən. Nasıl değiştirir buranı? Yok böyle olanda belki araya girmeliyim. Siz deyin. Nedir bu? Böyle olmur, böyle olmur. Kardeş bana ter ediyek biz bunu. Hal-hazırda sinir krizləri keçirdirəm. Bildiyim. İnanın ki, burada bayaqdan istəyir, əlləşirəm. Bildiyim haldakı nəzir keçirir, yəni də əlləşirəm. Allah şükür. Ərin gətirsin bura görüm. Ölə pis, öl am. Öl amın da. Ay, orada nə günə düşdü o. Oo. Əməl başdı. Sinir krizi keçirilirdim indicə. Üzün akı pətəfit də bu qədər səbirləşməmişdim. Bilirəm, niyə elə edirsən oradan geyib nəyəsə batmalsan. Gedirəm, edirəm, gəhər əlinə tutur, gedirəm. Nə qədər yandım, öldüm, nə hallara düşmüşdüm. Heç bəşdə 20 dəqiqənin təzə keçibə. Ümumiyyətlə, video. Ondan qarşılaşmaq istəyərdim, onun halından. Və nə edəcək? Əl olmayandan sonra nə edə bilərik? İstəyərdim bir dəfəri öldürək də onu. Ah, bayaq yuxarıda mən bunu görürdüm, edir bunlar, deyirdim aşağıda nəysə var. Sonra? Yenə iki yol ayrımıdır. Yenə iki yol ayrımıdır, əzim. Daha görüm. Yox, düş. Ora getməyəcəm. Uşaqlar da görən onlar. Buradan yol yoxmuş. Başa düşdüm. Zor. Yəni, yerlənə istəyirəm. Ooo, mouse'dan elimi bıraksam küt yiye, küt düşer yiye buradan aşağı. Ay ona, aşpaz papağı da var. Deyirsən, məşhur aşpazımız odur.
özü düşdü. Dedim görüm hara gedir, gelir düşdü. Ağıldı. Yenə krizə girdi. Lomkadadır. Ət axtarır. Mal axtarır sanır. Mal əti. Zarafatlara baxıyor. Nətər? Nətər? Yenə bizi indi kim tutacaq? Başımızı yeyəcək. Ətlə. Oy. Sanı yeyəcəm demə sanır. Oo. Oy, uzaq olsun bala. Sanı şük elədi qoydu ora. Heç yaxşı qız deyil bu. Sən deyən heç yaxşı. Qız da deyil, gözüm su içmir bundan. Yəni, qərəvərli musiqi girib arxadan. Bu nəticə ona şirdacıyıq, eləmi? Uşaqlara bax, canlarım ey sənə. İkinci boss'u qaldıra bilmərəm. Öz də heç, yenə o birisi görüb eləmirdi. Bir tərs sıvışa bilirdi arada. Amma onda qollar uzundur bir də. Eşitmə qabiliyyət filan. Ora açılmır ki. Ay, o açılmır. Ay. Çökə bax, heç şey oxşayır. Biber acı biberə, qırmızı. Ay, o nədir? Aşpazımız sən öyle. Balığı da var ha bu. Buy. Sos sattı qaynadır. Sən babanın eşitmə qabiliyyəti o qədər də gücü deyil. Mındar. Ha bu görür, bu ışığı görəcək bu səfər. Yenə o birisi görmürdü, çoramalıydı. Şaşmə. Burada ora durdu getdi ki bir dənə sas qalsın ora. Vay, oradadır ki o. Axmaq işlər. Haa, səslər çıxar. Vay, ona bax. Şey verirəm. Mor səlif basa. Çıx, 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 çıx. Yəni, bu hərəkət edəyərsən, bura. Aradan gələcək. Oradan gəlsə geri zəkalıdır bu. Oyulub. Dəli də bu. Ooo.
Deli de sen öl. Ez zehri mar alçak. Baga giren alçak. Başına atarım bunu. Allah bu oyunun çok mındar kamerası var. Zarafatsız da. Değerliler. İnanmırdı, ne derdim o belki elə deyil. Yermək olmur ya bir dənə taxtanın üstündə. Qoy çıxır ya ora. Çıxdıq qəşək. İnşallah bir də görüşmək deyəcəm. Gör neyniyəndə bura çıxanı, burada kim çıxıb onları qoyub heç bilmir. Tuvalet. Sabun. Sabunu götürmüş gəlmiş. Tema. Sabun mənimdir qardaşım. Öt. Çöp belə oldu nədəsi. Kardeşim ora gitmedim. Bilmiyorum axı burada ne var. Bir dakika indi. Ben buralarda ləş beləmişim. Bəlkə de siz görmüyorsunuz buranı. Oraları. Ha, birinci bura çıxırıb. Sonra belə belə. Ne yaxşı ölmədi. Səs gəlməsə yaxşıdır. Gəldi Allahım da olsun. Açı. Ne yaxşı ölmədi. Allah ne yaxşı görmədi. Yenə həmin ki yerə gəlirik burada. Özdə ki bunlardan 2 dənədir, 1 dənədir. O başqadır, bu başqadır. Orada yatan başqadır. O ne diyor? O cazır ona niye işlenen biri bak. Yəqin sakit dur. Yeter gördü ki. Vay ölürüm. Mündar pis.
şey. Şey. Saç dur bilmiyorum hala gelirim. Oh, kıçımızı kurtardık. Evvel yandırıp bir şey save alırdık. Şimdi niye yoktu o? Daha. Bəs indi o nədir? Bu ne diyor? Et çeken diyor bu. Et çekenin ne işimiz var? Elə şeytan o harda deyil, mən görmürəm. Düz yanımdayım şey. Başa düşmürəm. Aa. Sosları ora gətirib. Oradan tullanmalıyıq bəlkə tutub. Yaxşı soslarım onu. Niyə eləmir? Sos yox deyə daha doğrusu. Hop başa düşmem ben. Oy. Aa, sosis atacağım bura. Et atacağım sosis yere. Et anı. Eşe. Eşe sen. Eşe söhbət sen. Niye de başka vaxt ajindan ölürsen. Yaxşı söhbət deyil. Dedim de oradan bir şey olmalıdır ya yok. Oradan ne gönderler? Yani bu ondan kalkıp düşür. Şimdi. Bir de sonra bu et satmırmış. Satmadı. Vallahi satmadı. Orada başka ne var idi ki elə? Çıxmışcan gərək götürərmişik. O ne diyor? Ayaqlar niye oraya gidiyordu? Qaramtıl. Qaralı bir yerim ayaqları. Başka yok da axı. Əzim. Valla da yoktu başka. Soğuk hava deposu değil. Bu su kimi deyin de bura. Ha, biri de buradaymış. Görmemişim. Bu kadar hengam məni keçindi. Gəl bu əti buradan sala bilmem. Ettem şeydi, etti öyle ha, futbol topudu. Saklama olur ki bir. O boyda etten, bu hansı məntiqdi? O boyda etten, o boyda sasika çıxır. Tullan əzizim.
O boyda ətdən bu boyda sasqa çıxır. Sosis çıxır. Bəlkə indi bizə balaca gəlir. O əslində o dünyada böyükdür də elə. Əsə oldu ki, işlə burdan nənətə girəcək ora. O nə yaxın yaqar alıb elə. İkisi də. Onun nəysə hekayə ilə bir əlaqəsi olmalıdır, mütləq. Elə bir paltar da batır. Elə yaxşısı burada da bitirək videomu. İndi bilmirəm, save alıbdır, almayıbdır. Bir tər yoluna qoyarıq, eyb yoxdur. Mən gələn səfər videonu çəkəndə ola bilsin geridən bir də oynadım, gəldim buralara qədər. İndi görək də nə olsa olacaq. Bir də ki, mum montajında mən çox əlləşəcəm, çünki dəhşət dərəcədə uzatmışam videonu. Bax, indi 1 saat 12 dəqiqə ki, mən bunun üstündə əlləşirəm. Mən bunu gətirib çatdırmalıyam, artıq yarım saat, uzaq başı 40 dəqiqə, uzaq başı. İndi görün də, baxın, indi görün videonun dəqiqəsi neçə dəqiqədir. İndi burada 1 saat 13 dəqiqə göstərir. Mən nə qədər kəsib biçməliyəm, keçə bilmədiyim yerlər oldu, nə qədər əlləşdim. Ən çətini çəkdiyim bölüm bu idi. Hətta insightdır, budur, bunların arasında, belə onların arasında ən çətini çəkdiyim bu bölüm idi deyə bilərəm. Bu qədər. Videomu bəyənib kanala abunə olmağı unutmayasınız. İnşallah Little Nightmares'ın 4-cü bölümündə görüşənədək.